Salam çox dəyərli kanal izləyiciləri. Ələzovun kitabından, İsfəndər Ələzovun kitabından izahlara davam edirik. Mövzumuz kvadrat düzbucaqlı. Çalışma 71-ə kimi izahın vermişdik. Növbəti çalışma 72-dir. Görə 72-də nə yazır? Yazır ki, kvadrat və düzbucaqlının sahələrinin cəmi 196 kvadrat santimetr. Düzbucaqlının eni kvadratın tərəfinə bərabər. Uzunluğu isə enindən 3 dəfə çoxdur. Düzbucaqlının uzunluğunu tapın. Əgər ki, kvadrat və düzbucaqlının sahələrinin cəmi 196-sa, deməli, bu sahələr bu kvadratdan düzbucaqlı bitişikdir. Və düzbucaqlının eni kvadratın tərəfinə bərabərdir. Biz özümüz üçün bir kvadrat, bir də düzbucaqlı çəkək təqribi olaraq. Bu olsun, deyək ki, kvadrat olsun. Birində düzbucaqlı çəkək. Deyək ki, bunları yapışıb bir-birinə təqribi olaraq. Və deyir ki, bunlar haqqında nə danışır? Deyir ki, düzbucaqlının eni kvadratın tərəfinə bərabərdir. Kvadratın tərəfi, deyək ki, x-dir. O zaman, bir iki kvadratın bütün tərəfləri bərabər olduğuna görə eni də x olacaq. O zaman düzbucaqlının da eni x-dir. Düzbucaqlının uzunluğu isə deyir, enindən 3 dəfə çoxdur. Uzunluğu o zaman nə olacaq? 3 dəfə çoxsa olacaq? 3x olacaq. Və bunların ümumi cəmi, yəni ki, ümumi sahə nəyə bərabərdir? 196-ya bərabərdir. Biz də bilirik ki, əgər ki, bunlar bitişik olubsa, eni və uzunluğunun hasili, yəni ki, kvadratdan düzbucaqlı birləşdirsək, eni nə olacaq? X olacaq. Yəni, bir düzbucaqlı yenidə əmələ gəlmiş olacaq ki, eni X olacaq. Uzunluğu isə düzbucaqlının tərəfi ilə, düzbucaqlının uzunluğu ilə kvadratın tərəfinin cəminə bərabər olar. Və biz bilirik ki, enini, yəni X-i vursaq, X ilə 3X-in cəmi eləcək 4X. 4X-ə vurmuş olsaq, bərabər olacaq 196-ya. Buradan da biraz açıqlasa, yəni ki, x-lər bir-birinə x vurulsun, x vurulsun, 4 bərabərdir 196-ya. O zaman 2x-in kvadratı bərabərdir. 196-nı 4-ə bölərik. 196-nı 4-ə böləndə eləyəcək 49. 49. O zaman x-in kvadratı 49-sa x nəyə bərabər olacaq? Əlbəttə ki, hansı ədədin kvadratı 49? 7-nin. Deməli, burada məlum oldu ki, x nədir? 7-dir. Bizdən nə soruşur? Düzbucaqın uzunluğunu tapın. Düzbucaqın uzunluğu 3x idi ki, o zaman 3x nəyə bərabər olacaq? 3x də bərabərdir 21-ə. Yəni, 3-ü 7-yə vurarıq. 21 eləcək ki, cavab da C variantında göstərilmişdir. Bu qədər keçirik növbəti çalışma. Buranı təmizləyək, davam edəyərik. Davam edirik. Növbəti çalışma. Qələmimizi düzəldək. 73. 73-də nə yazır? Yazır, düzbucaqlının uzunluğu 6 cm. Eni isə kvadratın tərəfinə bərabərdir. Kvadratın perimetri, düzbucaqın perimetrindən 20 cm çox olarsa, kvadratın tərəfini tapın. Deməli, kvadratın perimetri, düzbucaqın perimetrindən 20 cm çoxdur. Əlbəttə, biz yəni, şəkillə göstərmiş olsaq, iki kvadrat düzəldirik. Daha doğrusu, bir kvadrat, bir düzbucaqlı düzəldək. Olsun kvadrat. Bir də deyir ki, kvadratın düzbucaqlının uzunluğu 6 cm. Eni isə kvadratın tərəfinə bərabərdir. O zaman uzunluğu düzəltmiş olduq. Deyir ki, kvadratın perimetri düzbucaqın perimetrindən 20 cm çox olarsa, kvadratın tərəfini tapın. Çox maraqlı bir çalışmadır. Biz də bu çalışmanı həll etmiş olarıq. Görək, nə deyir? O zaman uzunluğu nədir? 6-dır. Eni də x-dir, məlum deyir. Burada da bildik ki, kvadratın tərəfi, yəni ki, bütün tərəfləri bir-birinə bərabər olduğuna görə, tərəfi də x olacaq. Deyir ki, kvadratın perimetri, düzbucağın perimetrinə 20 cm çox olacaq. O zaman kvadratın perimetri nə olacaq? Əgər ki, tərəfi x isə, perimetri olacaq 4x. Düzbucağın perimetri nədir? Bilirik ki, eni və uzunluğun cəmini 2-yə vururuq. Burada nə olacaq?
6 üstelik x vurulsun 2. Eğer ki burada beraberlik yaratmak istedikse, deyir ki, kvadratın perimetri düzlüğün perimetrinden 20 santimetre çok olarsa. Kvadratın perimetri çoksa, demeli biz düzlüğün perimetrinin üzerine 20 gelmeliyiz beraber. Çünkü 20 santimetre azdı. O zaman üstüne de bir 20 geliriz. Beraber olacak kvadratın perimetrini. Hakikaten de hala ki sona kadar gelip görür ki ne deyir. Buradan bir tənlik qurduq. Tənliyi həll edirik. Deməli, olacaq 4x bərabərdir. 6-nı 2-yə vuraraq edəcək 12. Üstəgəl 2-ni x-ə vuraraq, x-i 2-yə vuraraq 2x. Üstəgəl bir də 20 var. X məhsullar sola yerləşsə 4x-dən 2x-i çıxarıq alacaq 2x bərabərdir. 12-nin üzərinə də 20 gələrik. Bərabərdir. 32 eləyəcək. 2x 32 isə x də bərabərdir 16 olacaq. Bizə nə deyir? Kvadratın tərəfini tapın. Kvadratın tərəfində x götürmüşdük ki, bu da bərabərdir 16. Cavab da C variantında verilib. Amma bir şey maraqlıdır ki, bilsin, əgər ki uzun tərəf 6 olarsa, yəni bu şəkildən də məlum ki, deməli əslində belə bir şey yazılmalıdır ki, düzbucağının uzunluğu kvadratın tərəfinə bərabər. Eni isə 6 santimetrdir. Belə yazılsaydı daha doğru olardı. Çünki biz bilirik ki, əgər ki uzunluq, yəni uzun tərəf, bu o demək ki, uzunluq nədir? Uzun tərəfdir. Eni əgər x-dirsə, o zaman uzunluğu kvadratın tərəfindən çox olacaqsa, mütləqdir ki, bunun perimetri də kvadratın perimetrindən çox olardı. Amma burada nə isə bir kiçik yanlışlıq olsa da bizə lazım ki cavabı alaq. Cavab da C variantında 16 olacaq. Söz olaraq bir qədər çaşqınlıq yaradır. Amma başqa şeylər hər bir şey yerində olaraq verilmişdir. Və biz də uyğun olaraq çalışmanı yerinə yetirdik. Keçirik növbəti çalışmaya. Tamam. Yazılanlar geçsin. 74. 74-də yazır ki, kvadratın bir tərəfi üzərində qurulmuş bərabər tərəfli üçbucağın perimetri kvadratın perimetrindən 18 santimetr az olarsa, kvadratın və üçbucağın birləşməsindən alınan fiqurun perimetrini tapın. Deməli, biz bilmirik kvadratın, əgər ki, bərabər tərəflidirsə, əgər kvadratın tərəfi x-dirsə, o zaman bura x olacaq. Bərabər tərəfli üçbucaq olduğuna görə burada x olacaq. Deyir ki, üçbucağın perimetri kvadratın perimetrindən 18 santimetr azdır. Kvadratın perimetri, əgər ki, tərəfi x-dirsə, perimetri nə olacaq? 4x olacaq. O zaman üçbucağın da tərəfi x-dirsə, perimetri nə olacaq? 3x olacaq. Burada bərabərlik yaratmaq üçün 1-2 bu 3x 4x-dən 18 santimetr azdır. Yəni ki, 3x-in üzərinə 18 də gəlsək nə olacaq? Bərabər olacaq 4x-ə. Buradan da x bərabərdir 18-ə. Deməli, x 18 isə bizə deyir ki, bu birləşmədən alınan fiqurun perimetrini tapın. Fiqurun perimetrini tapmaq üçün bu fiqurun neçə tərəfi var? 1. Yəni, hər bir tərəfi artıq bildik ki, x 18-ə bərabərsə, hər bir tərəfi, yəni hər kiçik parçanın uzunluğu 18-ə, hər parçanın uzunluğu 18 santimetrdir. Neçə parça var? 1, 2, 3, 4, 5 parça var. 5 parça varsa, hər parçada 18 isə perimetri tapmaq üçün eniriş vahid parçaların uzunluğuna olan sayına vuraraq. Bu da 18-i vursaq, 5-ə bərabər deyəcək 90 santimetr. Deməli, cavab da C variantında verilib. Deməli, birləşməsindən alınan fiqurun perimetri 90 santimetr olacaq. Və davam edirik. Növbəti çalışma 75. Qalsın burada. Nə yazır 75-də? Yazır ki, kvadrat düzbucaqdan kiçikdir. Onların sahələrinin cəmi 105 kvadrat santimetr, sahələrinin fərqi isə 7 kvadrat santimetr olarsa kvadratın tərəfini tapın. Bu olsun kvadrat, bu da olsun düzbucaqlı. Düzdür mü? Deyir ki, kvadrat düzbucaqdan kiçikdir. Və bunların sahələrinin fərqi, əsas bir fərqi bilməliyik, fərqi 7 santimetrdir. O zaman əgər ki, fərqi 7 santimetrsə, bu o demək ki, kvadratın sahəsi nə qədərdirsə, düzbucağın sahəsi bundan 7 kvadrat santimetr çoxdur. Deyir ki, kvadratın sahəsi x-dir.
O zaman düzbucağının sahəsi nə olacaq? X üstəgəl 7 olacaq. Bunların cəmi 105 kvadrat santimetr isə biz də cəmləsək 2 x-ləri cəmləsək 2x üstəgəl 7 bərabərdir 105-ə. Buradan da 2x bərabər olacaq 105-dən 7-ni çıxsaq 98. X də bərabər olacaq 98 2 bölü 49. Tamam, kvadratın sahəsini tapdıq ki 49'dur. Bizdən kvadratın tərəfini istəyir. Kvadratın tərəfi deyək ki A'dır. O zaman A'nı A'ya vuranda eləyəcək 49. A'nın kvadratı da 49 olarsa və A da bərabərdir. 49 hansı ədədin kvadratıdır? 7'nin kvadratı. Deməli, kvadratın tərəfi də C variantında göstərilmiş 7'dir. Bu arada bütün cavablarımız C'ni göstermiş oldu. Devam edirik. Növbəti çalışma 76. 76'da ne yazır? Yazır düzbucağının sahəsi kvadratın sahəsinin 4'də 1'indən 10 kvadrat santimetr çoxdur. Bu iki figurun sahələrinin cəmi tərəfi 10 santimetr olan kvadratın sahəsinə bərabərdir. Düzbucağının sahəsini tapın. Deməli, yazır ki, düzbucağının sahəsi kvadratın sahəsinin 4'də 1'indən 10 santimetr çoxdur. Biz əgər kəsir hissə istəmiriksə olsun, o zaman kvadratın sahəsini 4x olaraq götürsək, bu 4x-dən 1x-in nə düzbucağı üçün götürə bilərik. Düzbucağı olacaq nə x, amma x-dən, yəni 4'də 1'indən 10 santimetr çoxdur, yəni ki, x üstəgəl 10 olacaq. Və deyir ki, bu iki figurun sahələrinin cəmi tərəfi 10 santimetr olan kvadratın sahəsinə bərabər. Bunların cəmi nə olacaq? 4x-dən x-i cəmləsəcək 5x üstəgəl 10 bərabərdir. Tərəfi 10 santimetr nə deməkdir? 10 vurulsun 10. Buradan da 5x üstəgəl 10 bərabərdir. 10-u 10-a vurarıq, eləyəcək 100 kvadrat santimetr. Buradan da 5x bərabərdir. 100-dən 10 çıxarıq 90. X də bərabər olacaq 18-ə. Bizə lazım ki, bizə nə soruşur? Düzbucağın sahəsində. Düzbucağın tərəfi sahəsi x üstəgəl 10-dur. X-i tapdıq 18-də. 18 üzərinə də 10 gəldə eləcək neçə? 28 cavabda D variantında verilmişdir. Keçirik növbəti çalışma 77-yə. 77-yə yazır ki, şəkildəki 4 kvadratdan 3-ünün perimetri verilmişdir. 4-cü kvadratın perimetrini tapın. Tamam, yaxşıca baxaq, 4-cü böyük kvadratdır. Bu 3-ün perimetri verib, bu 3 kvadratdır. Əlbəttə, bunların perimetrinə görə 3-ü birləşdirsə, tərəflərin 3-ünün cəmi 1 kvadratın tərəfinə bərabərdir. O zaman, hər birinin ayrı-ayrıqda neynirik? Tərəfin tapırıq. Kvadratın perimetri məlumsa, tərəfin tapmaq üçün 4-ə bölməliyik. Burada 12-dir, 12 neynirik? 4-ə bölürük, tərəfin tapırıq. Neçə olacaq? 3. Digərində 16-dır. 16-nı 4-ə bölürük. Tərəfi olacaq 4. Burada 28-dir. Səhv eləmirəmsə 28. 28 isə 28-ə bölürük 4-ə. Bu da bərabərdir 7. Deməli, bu böyük kvadratın tərəfi nə olacaq? Bu üçünün tərəflərinin cəminə bərabər olacaq ki, bunları da üçün cəmləsək 3 üstəgəl 4 üstəgəl 7 bərabərdir 14 olacaq. Deməli, nə olar? Tərəfi oldu 14. Tərəfi 14 isə perimetrini tapmaq istəyiriksə 14-ü neyirik? Vururuq 4-ə. Tərəfini 4-ə vururlar. Bu da bərabərdir 56. Eləyəcək ki, cavaba da baxırıq D variantında göstərilmişdir. 78-də nə yazır? 78-də yazır ki, şəkildəki 4 kvadratdan 3-ünün perimetri verilmişdir. 4 kvadratdan ibarət olan bu figurun perimetrini tapın. 4 kvadratdan ibarət olan 4-cü yuxarıda da bəlkə belə yazmışdı. Biz yox 4-cü kvadratın perimetri. 4 kvadratdan ibarət olan yəni ümumilikdə bu perimetri bizdən istəyir. Tamam. İlk öncə ayrı-ayrıqda hər birinin yəni kiçik kvadratların tərəflərini tapırıq. Bu da 20-dir. Yoxsa mən 20 görürəm. Təqribən yaxşı görünmədiyinə görə 20 götürdüm. 4-də bölünür. Səhv olarsa deməli düzgün. P bərabərdir 8-si. O zaman 8-in ilə bölülük 4-də tərəfi 2-dir. Deməli, bura 2 oldu. P bərabərdir 16-sa 16-ını bölürük 4-də bərabərdir 4 edəcək. Burada 4-dür. Bəlkə də 28-dir və yaxşı kimi. Yoxsa da 20-ni əgər düz gəlməzsə baxarıq buna
4'e bölsək bu da bərabərdir 5 deməli bura 5'dir. 5 isə deməli kvadratın tərəfi də nəyə bərabərdir? Bu üçünün tərəflərinin cəminə bərabər olacaq ki, biz də neyləyirik? Yəni ümumilikdə bura 5 isə deməli burada 5'dir. Bunu yaddan çıxartmayaq çünki bizə lazım olacaq. 5 isə kvadratın tərəfləri nə olacaq? Uyğun olaraq 2, 4, 5 cəmi nəyə bərabərdir? 11'ə. Deməli, bura 11'dir. Burada 11 olacaq. Bura neçə olacaq? 2 olar. Ehtiyac yoxdur buranın 2 olması yazmasaq da olar. Nəyə görə? Çünki bura 5'dirsə, qarşı tərəflər mütləq bunların cəmi hamısı bir yerdə. Bu da 5 olacaq. Və aşağı tərəfdə 11. 11'in üzərinə neyinirik? 11'in üzərinə 4 dənə, daha doğrusu 3 dənəsi 11'dir. Vursaq 2'ye 3'e. Üstünə də gəlirik. Bura 5'dirsə, qarşı tərəfdə mütləq 5'dir. Ona görə də 5'i neyinirik? Vururuq 2'ye. Daha doğrusu 4'ü, 11'i 4'e gərək buraydı. Çünki burada da 11'dir. Buranı silək. Bir dəfəlik yazaq da bunu. Dördə vurduq, tamam. Yəni, bütün tərəflər var. Bu üç tərəfi, dörd tərəfi, yəni qarşı tərəfdə olmaqla hesablamış olduq. Və bura 5 isə qarşı tərəfi də 5 olacaq. Ona görə də bərabərdir 44, üstə gəl 10, bərabərdir 54. Cavab 54 C variantı olmalıdır. Yəni ki, C variantı. Haradan gətirdik, necə gətirdik? Biz bilirik ki, bura 11'dirsə, bunun qarşı tərəfi də 11 olacaq. Bura 11 isə kvadratın bütün tərəfləri bir-birinə bərabər olduğuna görə burada 11'dir. Deməli, qarşı burada 11'dirsə, burada da aşağı hissə, bura kiçik, yəni ən böyük kiçik kvadrat 5'dirsə tərəfi, deməli, aşağı tərəfdə 5 olacaq. 5'dirsə, bununla bərabər olan bu hissələr birlikdə nə olacaq? Hamısını birləşdirsək, 5 olmalıdır. O səbəbdən də 2, 5 var. 4 dənə də 11 olduğuna görə bir-birinə vurduq və cəmlədik, oldu 54. Cavab olacaq 54. Növbəti çalışma 79. Oxuya görə 79-da nə yazır? Yazır, düzbucaq şəklində tarlanın uzunluğu 300 metrdir. Bu tarlanın hər hektarından 40 sentiner taxıl biçildi. Əgər cəmi 12 ton taxıl biçilərsə, tarlanın eni neçə metrdir? Deməli, hər hektarından 40 sentiner taxıl biçilib. Ümumilikdə 12 ton taxıl biçilib. 40 sentiner neçə tondur? 1 ton 10 sentinerdir. Onda 40 sentiner bərabər olacaq 4'dür. Deməli, hər hektardan 4 ton biçilib. 12, cəmi 12 tondursa, 12-ni bölsək 4'ə taparıq ki, neçə hektar yerdir? 3 hektar yerdir. 3 hektar yer, 3 hektar bərabərdir. Neçə kvadrat metrdir? 1 hektar 10.000 kvadrat metr olduğuna 3 hektar 30.000 kvadrat metrə bərabər olacaq. Və deyir ki, uzunluğu 300 metrdir. Bu tarlanın eni neçə metrdir? Uzunluğu 300-dürsə, eni də nə olacaq? Eni də x-dir. O zaman sahəni tapmaq üçün nə edirdik? Yəni sahəsi də 3 hektar və yaxud da 30.000 kvadrat metrdir. O zaman 300-ü x-ə vuraraq. Bu deyəcək 300x bərabərdir 30.000 kvadrat metr. 30.000 isə bunlar getdilər. Yerdə qaldı 300. X bərabərdir. 300-ü 3-ə bölərik. Eləcək 100. Deməli, tarlanın eni neçə metrdir? 100 metrdir ki, bu da A variantında verilmişdir. Növbəti çalışma 80. 80-də yazır ki, sahəsi 169 kvadrat santimetr olan kvadratın 3 tərəfi üzərində bərabər tərəfli 3 bucaq qurulmuşdur. Alınmış fiqurun perimetri kvadratın perimetrindən neçə santimetr çoxdur? İlk öncə kvadratın tərəfini tapırıq. Kvadratın tərəfi A uzunluğundadır. O zaman A-nın kvadratı bərabərdir 169-sa, A da bərabər olacaq neçəyə? 13-ə. Tapdıq ki, 13-dür. Əgər ki, kvadratın tərəfi 13-dürsə, bu kvadrata birləşdirilmiş 3 bucaqların da tərəfi 13 olacaq. Bu 3 bucaqların tərəfi də 13 olacaq. İlk öncə kvadratın perimetrini tapaq. Kvadratın tərəfi 13 olubsa, perimetrini neyinirik tapmaq üçün tərəfini 4-ə vuraraq, bu da bərabər də eləyəcək 52. Deməli, kvadratın perimetri 52 olub, çünki
Alınmış figurun perimetrinə kvadratın perimetri fərqin bilməliyik. Nə qədər çoxdur, nə qədər azdır. Bu figurun hər parçasının uzunluğu 13 santimetrdir. Neçə parça var? 1, 2, 3, 4, 5, 6, 7. 7 parça var. Hər parça 13 isə 13-ü vuraraq 7-yə bərabərdir. Neçə edəcək? 70, o da 21, 91. 91'di. O zaman ne kadar çoktu bu figur kvadratın bu figurun perimetri kvadratın perimetrinde. Figurun perimetri 91'di. 52'ni çıksak birden azı 49. Yok, 39 var. 39. Demeli cevaba bakırız ki bu da B variantında gösterilmiştir. Geçirik növbəti çalışma. Bu arada bu son çalışma olacak bu mövzu üzere. 81. 81'de yazı sahəsi 256 kvadrat metre olan ABCD kvadrat şəkilli sahənin iki tərəfi kiçik kvadratlardan ibarətdir. Bu kiçik kvadratları əhatə edən böyük kvadratın sahəsini tapın. ABCD-nin sahəsini bilirik. 256'dır. 256'dırsa, o zaman biz böyük kvadratın neyinirik? Tərəfini tapsaq. Bu tərəf neçə bərabər hissəyə bölünüb? 4 bərabər hissəyə bölünüb. Biz de bunu 4 bərabər hissəyə bölərik. Bu 4 bərabər hissədən 3 bərabər hissəni içərdə olunmuş böyük kvadrat təşkil edir ki, o zaman 3-ünün tərəfi bu kvadratın tərəfinə, 3-ünün tərəfinin cəmi kvadratın tərəfinə bərabər olacaq. Və biz neyləyirik? Deyək ki, ABCD kvadratının tərəfi A-dırsa, sahəsini tapmaq üçün bunun kvadratı, yəni sahəsi bir özünə vururuq, kvadratı bərabər olacaq 256-ya. A nəyə bərabərdir? A, yəni ki 16 olacaq. 16. Deməli, tapdıq ki, bu böyük ABCD kvadratının tərəfi 16-dır. Bu tərəf 4 bərabər hissəyə bölünüb. Bundan 3-ü, yəni 4-də 3-ü bizdən istənilən kvadratın tərəfini təşkil edir. 16'nın 4'te 3'ünü tapmaq üçün 16'ını vurarıq 4'te 3'e. Bu da bərabərdir 12 edəcək. Deməli, bizdən istənilən, yəni ki, bu kiçik kvadratların əhatə etdiyi böyük kvadratın tərəfi nəyə bərabərdir? 12'ye bərabərdir. Bizdən de onun sahəsini istəyirsə, sahəsini tapmaq üçün 12'nin eynirik tərəfini özünə 12'ye vurarıq. Bu da bərabərdir eləyəcək 144. Cavab da C variantı 144 olacaq. Bu mövzu üzrə sonuncu çalışma oldu. Növbəti video izahlarda növbəti mövzular haqqında danışarıq. Çox sağ olun, təşəkkürlər.